Təbi üsullarla min dərdi min bir dərmanı Doktor Seyfəddin klinikasındadır. Qurbağa ilə, arı ilə, zəli ilə, bitkilərlə, məcunlarla, zob, migren, sinir sistemi xəstəliləri, ürək damar sistemi xəstəliləri, oynaq xəstəliləri, qurt xəstəliləri və digər xəstələrin effektli şəkildə müalicəsini ala bilərsiniz, sağlamınıza qovuşa bilərsiniz. Ona görə də Doktor Seyfəddin klinikasına müraciət etməklə sağlamınızın qayğısına qalın. Sağlam olun, xoşbəxt yaşayın. İllərlə Türkiyədə çalışmış və təhsil almış uzman cərrah, mama ginekoloq Aynürə Nəcəfəliyeva artıq Bakıda fəaliyyət göstərir. Hər evdən körpə səsi gəlsin deyərək sonsuzluğun təkrarlanan inkişafdan qalmaları və müalicəsini aparır. Başqa ölkədə qazandığı təcrübəsi ilə ən çətin sayılan sonsuzluqları öz üzərinə götürərək bir çox ailəyə sevinç gətirib. Aynürə xanım qiymət baxımından da sizləri düşünərək dərman daxil 2800 manat endirim kampaniyası ilə davam etdirir. Ginekoloq eyni zamanda riskli hamiləliklərin təqibi, təbii doğuş, qeysəriyyə və bütün ginekoloji əməliyyatlar, sallanma və sidik qaçırma, vaginoplastika, mioma, polip, kista, polikstoz və başqa əməliyyatları da həyata keçirir. Aynürə xanımın peşəkarlıq fərqi əməliyyatları qapalı, vaginal, laparoskopik olaraq icra etməsidir. Ünvan: Bakı Ege Hospital. Əlaqə nömrəsi 050-970-9749. Düzgün həkim seçib, doğru məlumat alın. Çünki Alo Doktor Klinikası peşəkar həkim komandası ilə 24 saat sizin xidmətinizdədir. Klinikamızda nevrologiya, terapiya, fitoterapiya, fizioterapiya, hirudoterapiya, kardiologiya, endokrinologiya, ginekologiya, psixologiya, pediatriya, dental implantologiya, stomatologiya ilə yanaşı müasir laboratoriya və digər xidmətlər də var. Həmçinin Alo Doktor Klinikası bir zəng ilə evə tibbi çağırış xidməti ilə də sizin sağlamlığınızı qoruyur. Alo Doktor Klinikası ilə sağlamlığınıza bir zənglə qovuşun. Ünvan: Abbas Mirzə Şərifzadə küçəsi 10. Əlaqə telefonları 051-290-6868, 051-290-6886. Medikiya Hospital 2017-ci ildən xalqımızın sağlamlığının keşiyində durur. Hospitalımızda terapiya, diyetoloji, kardiologiya, endokrinologiya, nevropatologiya, dermatologiya, kosmetologiya, ümumi cərrahiya, plastik cərrahiya, urologiya, təcili tipi yardım, ambulans, travmatologiya, ortopediya, reanimasiya, ginekologiya, stomatologiya, pediatriya, diagnostika, ultrasəs müayinəsi, qulaq, burun, boğaz və laboratoriya şöbələri fəaliyyət göstərir. Medikiya Hospital Bakı şəhəri Sabunçu qəsəbəsi Əsildar Məmmədəliyev küçəsi 5 ünvanında 12-ci polis şöbəsi ilə üzbəüz yerləşir. Əlaqə nömrələri 012-450-53-58, 055-215-9744. Axşamınız xeyir olsun, dəyərli və sevimli izləyicilərimiz, xoş gördük sizləri Alo Doktor proqramında. Və təbii ki, bu gecə vaxtı bizdə bu şəraiti yaratdığı üçün dəyərli Ramiz müəllim başda olmaqla Dünya TV-nin bütün kollektivinə təşəkkür edirəm. Xüsusilə də bugünkü rejissorumuz Emin bəyə və operatorumuz Mahir bəyə təşəkkür edirəm. Bizi görüşdürürlər. Eyni zamanda gözəlim Sumqayıt şəhərində də bilirsiniz ki, qarşıdan 75 illik yubiley gəlir. Sumqayıt çox sevdiyim bir şəhərdir. 12 ildir mən Dünya TV-yə gəlib gedirəm. Və ona görə də Sumqayıtda xeyli dostlarım var. Hər birini salamlayıram. Bundan başqa bizim hər zaman olduğu kimi demişəm, xahiş eləmişəm, nə suallarınız olsa verə biləcəksiniz, imkan daxilində cavab verə biləcəksiniz. Bir şərtlə ki, mənim telefon nömrələrimi yığmırsınız. Orada o mənim görüntünün altında olan 4 nömrənin heç birini yığmırsınız. Yalnız ayrıca əlaqə nömrəsi bir nömrə yazılır. Onu yığırsınız və Emin bəy və Mahir bəy sizi
Qoşacaqla suallarınızı işitəcəm və sizə cavab verəcəm imkanım daxilində, təbii ki. Bundan başqa da mən məlhəmlər haqqında sizə məlumat verim. Yenə də arı südü haqqında məlumat verim. Arı südü kremi üzdə olan divzələri götürür, ləkəni təmizləyir, üz dərisini qırışlardan qaldırmaqla qidalanmasını yaxşılaşdırır və gəncləşdirir. Başqa bir məlhəmimiz, o da bu məcunda sizə tanışdır, qaraciyər təmizdir, ödqovcu təsiri var, prostat vəzinin fəaliyyətini yaxşılaşdırır, cinsi gücü artırır və sonsuzda da çox gözəl effekt verir. Başqa bir məlhəmimiz, bütün növ dəmruf, pullu dəmruf, sədəf xəstəliyində, psoriazda deyirlər, çox gözəl effekt verir o da. Kəpəyi aradan qaldırır, qaşınmanı götürür, yaranı sağaldır, sakitləşdirir. Başqa bir məhləmimiz də miqrin ağrıları üçündür. Başda olan miqrin ağrıları götürür. Ağrı başlayan zaman sidirsən, alın boyun ayəsini çəkirsən, ağrını götürür, qoymur artmağa. Gecikəndə artıq gec olur, təbii ki. Bu məhləmimiz də bizim yenə də ürək damar sistemini gücləndirir. Ürəyin fəaliyyətini normaya salır və qaraciyərin işini yüngülləşdirir, təmizləyir. Başqa bir məlhəmimiz də bizim burada orqanizmdə olan müxtəlif vasitələrlə orqanizmə daxil olmuş toksinləri təmizləyir, qəbzliyi aradan qaldırır, çöp aradan qaldırır, həzm sistemini yaxşılaşdırır. Başqa bir məlhəmimiz də bizim, o da yenə çöp aradan qaldırır, probiotikdir. Həzm sistemini normallaşdırır, çöpü götürür, qaraciyəri fəaliyyətini normallaşdırır, ödqovucu təsiri var. Digər məlhəmimiz də bizim yenə üzdə olan ləkələri qaldırır, üzdə olan sallanmanı aradan qaldırır və üz dərisini möhkəmləndirir, qidalandırır, gəncləşdirir. Dəyərli izləyicilərimiz bizim bir gün dəri başdan üzr istəyirəm. Mən biraz soyuqlamışam. Ona görə də texniki səhvim olsa üzr hesab edin. Mahir çox getmir. Və indi isə bugünkü görüşümüzü paylaşan dostlara təşəkkür edirəm. Başda təbii ki, dəyərli dostum, qardaşım. Salyanın Şorsulu kəndindən Yaqub bəy başdı. Yaqub Mehdioğlu. Mehdiyə başda olmaqla çox təşəkkür edirəm dəyərli qardaşım. Eyni zamanda gözəl bacım, Balakəndən olan Yozqatda yaşayan Gülafət xanıma təşəkkür edirəm. Və mənim fanatım, eyni zamanda əziyyətimi çəkən Zərdab rayonundan dəyərli dostum Vüqar bəyə təşəkkür edirəm. O da yenə də bugün bütün səhifələrində paylaşıb, hər zaman olduğu kimi. Eyni zamanda Gürcüstanın Marnalar rayonuna Ramilə xanıma təşəkkür edirəm. Əziyyətimi çəkdiyi üçün var ol deyirəm. Bircə saniyə. Eyni zamanda Volqoqraddan olan və əsl Cəlləbadda olan, indi Bakıda olan İlqar qardaşıma təşəkkür edirəm. Var ol deyirəm. Çimnaz doktora Tovuzdan çox sağ ol deyirəm. Dəyərli bacım. Buyur, qoşmaq istəyirsən, qoş. Bu dəqiqə. Sonra yenə də təbii ki, bizim bugün bu efirə qoşulmaq istəyən dostların xahiş eləmişəm, Ümumi bəydən də, Mahir bəydən də. Nə imkan var? Suallarınıza cavab verəcəm imkan daxilində. Xəstə razılığı var, işidək. Özünüzü təqdim edin, zəhmət olmaz. Mən Ağcabədi rayonunun Rəşbəllər kəndindən gəlmişəm. Bu uşağımda qəbizlik var idi, çox zülm çəkirdi. Adı nə doğulun? Ramir. Ramir bəy nə idi? 4 ildir ki, bu uşaqda qəbizlik yaranmışdı. Qəbizliyi ilə əlaqədar getmədiyimiz yer yoxdur. Axır ümit yerimizi siz Seyfəddin Doktor Klinikasına üst tutduq. Burada da uşağın dərdinə çarə demək olar ki, tapıldı. Sizə sonsuz təşəkkür edirəm, doktor.
Neydi şikayetleri? Şikayetleri doktor, üzünde səpkilər çox idi, qəbizliyi olurdu, Neçə gün çəkirdin? bir həftə çəkirdi. Uşaq da yediyini infraz eləyə bilmirdi. Bu klinikaya gələndən sonra uşağım normal, öz qaydasında, çox gözəl. Allah köməyiniz olsun doktor. Adı ne oldu? Dərmanlar da içdi, qəşəy, Adı toxu, neydi? ram. Tam neçə sınıfta okuyorsun? Altı. Necesin? Yaxşıyam. Buradan sizin kendi Ağcabədi rayonuna ve sizin kendinize çoxlu salamlar. Çok Sana sağ da can olun doktor. Allah sağlığına dilerim, köməyiniz xoşbəxtlik olsun. dilerim, var olasın. Demək istəyirəm ki, buradan əgər çare tapmadınızsa, çarəni Seyfəddin Klinikasında, doktor Seyfəddin Klinikasında tapa bilərsiniz. Çok sağ olun. Əminliklə deyirəm. Var olun. Çok sağ olun. Əlləri qızıl, özü möcüzəvi. Həqiqətən bura gələndə mənə çöldə dedilər ki, bura bir möcüzəvi aləmə gəlib düşmüsən. Həqiqətən də elə oldu. Uşağım indi yaxşıdır. Allah sizdən razı olsun. Çox sağ Çok olun sağ doktor. olun, Allah var olun. köməyiniz olsun. Teşekkür ederim. Çox sağ olun. Ve tabii ki çok sağ olsun değerli bizim xəstəmiz, cavan oğlan, güzel bir ailənin üzvü. O da geldi, müalicə aldı ve getdi öz evlerine. Allah üstünde olsun deyirəm. Bütün xəstələrimizə qismət olsun. Sağlamlıq. Ve tabii ki Tovuzun Qaraxanlı kəndindən de Nurəddin Əsədovu salamlayıram. Dəyəri qardaş var ol deyirəm. Çok sağ ol, əziyyət çəkdiyin üçün. Yenə de bizim xəstələr artık ne kadar danışır ki baş ağrısı gör neçə illərdir. Dünya TV'nin Tam Səmimi proqramında, Alo Doktor proqramında ve diğer konuşu kanalların bütün programlarında danışırız ki baş ağrısının, migrenin müalicəsi bizdədir. Onun yine dermanla müalicəsi yoxdur. Yine de bugün yeni xəstələrimiz gəlir. İcazəsini almamışam deyin, adını demeyeceğim. Bugün Sabirabad'dan güzel bir bacım gəlib. Deyir, mən neçə illərdir bu zülmü çəkirəm ve təbii ki deyir, sənin sağaltdığın güzel insan məni yönləndirdi ki, Sabirabad'dan Məhəmmədin anası. Məhəmməd de təbii ki migrenle müalicə eləmişik uzun illər qabaq. Çox ağır migreni var idi. Göndərdi ki, get, peşman olmasın. Həm dizlərində ağrı var, həm də başında ağrı var. Ve eyni zamanda bizim yani insanlar bak bu kadar deyirik, danışırız. Sonra fikirləşirlər ki, bu doktor niye başka mövzu yoktu mu? En çok migrenden danışır. Çünkü başka neyse bir yolunu tapırsan, bu baş ağrısının yolu yoktu. Bunun yine derman muhalicisi yoktu. Onu biz ne edirik? Təbii müalicə edirik. Ona göre de her zaman ille günde bir neçe adam eşidib gəlib baş ağrısından azad olursa o elə bizim qələbəmizdir, xoşbəxtliyimizdir. Adam ne deyir? Deyir ki qonşun pisdir, köşk tutar. Başın ağrıyır, baş ağrısının adı yoktur. Baş ağrısı neyle baş ağrısı? Baştan köçəsə döysən, yani baş ağrısı çok, özde valideynler bilməlidir, eğer özünde baş ağrısı varsa, mütləq evlatlarını ve nevelerini de soruşmalıdır. Baş ağrın varsa, bakma o şu an 2 yaşı var, 3 yaşı var, 5 yaşı var, 15 yaşı var, yani migren genetik keçə bilir. Ağrı gəlir, gözünə vurur, bir tərəfli, bəzən yerini dəyişir, ağrı güclü olanda ürək bulanma verir, qusma verir, bəzən gələn xəstəmizin biri deyir, doktor, elə bildim kör oldum. Birden bir neçə saat gözüm tor görür ya görmür. Deyirəm, o da migrenin əlamətidir. Ya deyir, stəkanı tuta bilmirəm bir tərəfdə. Deyirəm, o da migrenin əlamətidir. Şığa baxa bilmirəm, səs-küyü qəbul eləmirəm. Deyirəm, o da migrenin əlamətidir. Yəni, özünü müxtəlif formalarda alnında göstərə bilir, gicgahdan tutur vurur və yaxud da ki, birden nəfəs alma pisləşir. Gedir yoxladır, deyirlər heç nə yoxdur nəfəs yollarında. O da migrenin əlamətidir. Bəzən deyir, başımda səs-küy var, başım sıxılır, ağrı yoxdur. O da migrenin, ağrısız migren var. Yəni, müxtəlif formalarda insanlara əzab əziyyət verir.
Yani şükürler olsun, çoğunda muhalifçesi Azerbaycan'da Doktor Seyfettin Klinikası'nda bizden. İnsanları baş ağrısından azad edilmek özü bizim için büyük bir hoşbəxtlikdir. Bundan başka da tabii ki xeyli derecede insanları zob xəstəliklərini narahat edir. Elə bugün gələn xanımı, gözəl bir xanımı, adını onu da demeyeceğim. Demek ki, ne narahat edilir? Çoxlu miqdarda qalxanvari vəzidə düğünler var. Onu da qurbağayla, arıyla, məlhəmlərlə, məcunlarla müalicə edirik. Çox gözəl nəticələrimiz var. Təbii ki, insanlar özdə bütün növ zob xəstəkləri müalicə edir. İstəyirsən triodit olsun, istəyirsən diffuz toksiz, yəni zəhəri zob olsun və yaxud düyünlü zob olsun. Bütün növ zob xəstəkləri müalicəsində Doktor Seyfəddin Klinikasında çox gözəl uğurlu nəticələrimiz var. Bundan başqa, təbii ki, klinikamızda həm də ağrı apiterapiya, bu dəqiqə ağrı müalicəsi reumatizm olan adamlar üçün əvəzsizdir. Çünki reumatizmin də iğnə dərmanla bir mənalı müalicəsi yox. Mən özüm bu sahəyə gəlməyim, bunu tozlar yaxşı bilir, reumatizmə görə gəlmişim. Çünki mən öz müalicəmi tapandan sonra inanmışam bu müalicəyə. Və təbii ki, sonra da axtarıb, dünyada nə mütərəqqi yenilik varsa, təbii sularla müalicə də gətirmişik Azərbaycana. Gətirmişəm daha doğrusu. Ondan başqa da zəli ilə müalicə. Məsələn, arı müalicəsində arı zəhəri, enurezdə, bu sidik qaçırmalarda çox mükəmməldir. Təhmiqrində yox, zubda yox. Sidik qaçırmalarda da möhtəşəmdir. Sonra onurğa üstündə olan qrijalarda, protuziya, sinir sıxılmalarında, oynaq ağrılarında, reumatizm dedim, artritdə, artrozda çox çox möhtəşəm şəkildə effekt verir. Sonra üçlü sinirin dəyişilmələrində, bəzən görürsən nevrit olur, üst sinir nevrit olur, ağzı qaçır, çənəsi dəyişir, gözü quruluşun dəyişir, orada da yenə çox gözəl effekt verir. Padaqranın müalicəsində əvəzsizdir. Təbii bununla yanaşı bizdə zəlidən geniş şəkildə istifadə edilir. Profesional şəkildə, peşəkarcasına zəli qoyduran adamda bilirsiniz ki, tərkibində 250-dən artıq ferment var, xüsusilə də hirudin fermenti. Qoymur tromba mələ gəlsin, infarkt olsun, insult olsun. Yəni, sağlamlığa bir növ təminat verir. Xüsusilə qan təzyiq xəstəliyində təhlükəsiz edir xəstənin həyatını. Bundan başqa da babasildə, varikoz damar xəstəliyində, sonra yuxusuzluqda, müxtəlif qan təzyiqində, yəni, zəli ilə müalicə möhtəşəmdir. Xüsusilə 40 yaşını keçəndən sonra İnsanların təhlükəsiz həyatına təminat verir. Yorğunluğu aradan qaldırır, yuxusuzluğu aradan qaldırır, qan dövranını yaxşılaşdırır. Babasildə möhtəşəm təsir edir. Məsələn, babasildə ayaqlarda olan varikoz damar da o nəyin təsiridir? Damarlar, varikoz damarlar genişlənir. Orada qan dövranı yavaşır və trombun əmələ gəlməsi üçün şərait yaranır. Onun qarşısını alır, təhlükəsiz həyat verir. Yəni, bu baxımdan da Emin kişini qoyacaq, studiyanın nömrəsini qoyacaq, narahat olun. Emin bəy özü görür, rejissorumuz. Orada da təbii ki, çox gözəl effekt verir. Dediyim kimi, birinci qan axmanı kəsir babasildə, ağrını göynəməni götürür. Varikoz damarları təhlükəsiz eləyir. Bundan başqa hicama ilə müalicə var Doktor Seyfəddin klinikasında. Hicama ilə müalicə də peşəkarcasına yüksək səviyyədə aparılır. İğnə batırma üsulu ilə müalicə üsulumuz var. O da
Xüsusilə də Parislərdə paralı keçirmiş adamlarda və yaxud da ki, keyləşmə, üyüşmə olan adamlarda arı zəhər və yenə batırma ilə xeyli kömək. Adamlar mənə deyir ki, üç barmağım da oturur, mənim hissiyatını itirib. Tutmur, hiss eləmirəm iki tərəfdə də, ya bir tərəfdə. Orada da yenə də əvəzsizdir. Və təbii ki, bizdə çox mükəmməl şəkildə, yüksək profesionallıqla oynaq xəstələrin müalicəsində Amerika istehsalı olan satanoq aparatımız var. İstər diz oynaqlarında, ayağın altında, əzələ sinir ağrılarında, xüsusilə elin öz dilinə desək, bu oyunda duz yığılmalarında, bəzi adamlar deyir, doktor, qolum arxaya getmir. Aparıram, arxaya getmir. Ya qaldırıram, yuxarı qalmır. Burada da təbii ki, birinci növbədə arı zəhəri və dediyim kimi o çadana aparatından istifadə etməklə insanlara o şəfanı veririk. Və təbii ki, bizim müalicəmizin köşündə çox vacib prosedurlardan biri bitkilərlə müalicədir. Mumya ilə müalicədir. Və müxtəlif vasitələrlə müalicədir. Orada da çox gözəl, dediyim kimi, effekt alırıq. İnsanlar var ki, deyir, CD-yə çətin çıxıram. Bax, qəbizlik olur, narahatçılıq olur. Orada da mükəmməldir. Yəni, CD qovucu və duz qovucu bitkilərin dəmləməsi daimi olaraq kariyer kimi böyrəyində daş yaranan adamların da o daşın yaranmasını qarşısını alır. Təbii ki. Və ona görə də müxtəlif vasitələrlə indi bəzən deyirlər, doktor, sizdə bax, sən həkimsən, deyirəm, mən həkim olduğum üçün müasir tibblə, günkü tibblə, ənənəvi tibbi vəhdət şəklində, yəni birlikdə işlədirəm. Yəni, biri gəlir qan təzyiqinə krizdir. Mən ona təbii ki, təcil olan yenə dərman istifadə eləməliyəm, müəyyən qədər salmalıyam aşağı. Sonra artıq ikinci hissə gəlir. Orada ikinci hissə gəlir. İkinci hissə gəlir və ikinci hissədə də nə olur? İkinci hissədə artıq özünü göstərir ki, burada bəlindir, zəli qoymaq, təbii üsullardan istifadə edilmək çox gözəl nəticə verəcək. İndi dəyərli operatorumuz, yəqin ki, Mahir bəy, İndi gələcək, yəqin göstərəcəm ki, bax, nəyi, nə cür göstərək. Orada insanlar çox gözəl şəkildə bilirlər ki, elə prosedurlar var, onu ev şəraitində özləri eləyə bilərlər. Məsələn, ilkin dövrdə oynaq ağrılarında, əzələ sinir ağrılarında, yuxusuzluqda, köp olanda, qəbizli olanda, onlar elə xəstəli olan bitkilərin dəmləməsinlə onu həll eləmək olur. Onu həll eləmək olur. Yox. Şey fırda. Onu həll eləmək olur. Həll eləmək olur və o çox gözəl effekt verir. Məsələn, nə olur? Bitkilərin dəmləməsinlə dediyim kimi, məsələn, şüyü toxumu dəmləyirsən, raziyana toxumu dəmləyirsən, kökü götürürsən, köpü götürürsən. Sonra müxtəlif qıcıqlarla, qıcıqlanma adamlar var ki, deyir, doktor, sancı imkan vermir, sancılanıram, yemək yiyən kimi. Və yaxud da ki, ishal olur, ayağım işləyir. Orada da yenə də... Bir də orada Emin bəy də yəqin ki, təh nömrəni qoyar ki, oradan insanlar əziyyət çəkirlər. Və dediyim kimi, bitkilərlə xeyli məsələləri həll eləmək mümkün olur. Yəni, həmin köpü götürmək olur, qəbzlərdən qaldırmaq olur, ishalı dayandırmaq olur, sonra böyrək
sistemini də olan duz kristallarını qovlamaq olur. Qan təzyiqini salma. Sən yemişən çayının dəmləməsi qan təzyiqi üçün, ürəyin ritm pozğunluğu üçün çox gözəl effekt verir. Belə yəni sonra it burnu dəmləməsi də yenə də çox gözəl effekt verir. Yəni qan təzyiqini salır. Həmi sidik qovucu təsiri var və düz kristallarını orqanizmdən kənarlaşdırır. İt burnu dəmləməsi meyvə. Ancaq orada meyvəni kəsəndə, dəmləyəndə mütləq nə etmək lazımdır? Onu kəsmək lazımdır. Kəs, qutarmaq yox. İt burnun meyvəsinin iki tərəfindən tutursan, bir kəsib burdan aparsan, bir kəsib burdan. Kəsmirsən, kəsi aparırsan. Çox gözəl dəmlənir onda. Ya özünü qoyanda yaxşı dəmlənmir. Tam keyfiyyətli dəmlənmir. Bir də ki, elə bitkilər haqqında demişəm, yaddan çıxmamış. Təmişə az danışıram bu haqqında, biraz məlumat verin. Elə bitkilər var ki, onu daim içmək olar, həyat boyu içmək olar. Məsələn, kəhliyotudur. Elə adam var, ona baş ağrısı verir, ona demirəm. Məsələn, yarpızdır, nanədir, ömrü boyu işinə heç nəyə ziyanı yoxdur. Heç kimə ziyanı yoxdur. Əksinə, əsəbi sakitləşdirir, yuxunu dərinləşdirir. Elə də bitkilər var ki, dəfnə yarpağıdır, cici tikəndir. Siz bunu qəbul edirsinizsə, mütləq mütəmadi qanın laxtalanma sistemi yoxlanmalıdır. Çünki laxtalanmanı artırır. Daimi içmək olmaz. Baxmayaraq ki, duz qovucu təsiri var dəfnə yarpağının, şəkərə xeyri var və ya cici tikən bitkisinin revmatizmə xeyri var, qurd qovucu təsiri var. Ona görə də bu bitkilərdə ehtiyatlı olmaq lazımdır. Çünki qanın qatılaşmasını artırmaq olmaz. Onun da bizim insanların ən böyük problemlərindən biri qan qatılığıdır. İşin əvvəlində izah elədim ki, o qatılıq da tromba və infarkta, insulta gətirib çıxara bilir. Bu baxımdan da mütləq o hansı bitki qəbul edirsinizsə, mütləq zəng eləyib soruşmalısınız ki, Seyfəddin doktor, mən bunu qəbul edirəm. Bunu fasiləsiz qəbul edə bilərəmmi? Yoxsa edə bilmərəmmi? Orada artıq mən deyirəm ki, edə bilərsən. Dediyim kimi, nanədir, yarpızdır, nə qədər içirsən, kəhliyotudur, baş ağrını vermirsən. O da başqa bitkilər haqqında da təbii ki, onu demək olmaz. Məsələn, yemişən çayını içirsə, çox gözəl. Təzyiq aşağısa, ixtiyarın yoxdur. Ürək ritminin vurğuları aşağı olmadan, ixtiyarın yoxdur qəbul etməyə. Üzür hesab edin, məni zəngimiz var eşidək. Alo. Aleyküm. Aleyküm əsalam. Salam hocam qardaş. Salam qardaş. Seyfədin doktor. Əli. Xatırlarım sizə zəngilə, sizin rahat edəyəm qardaş. Adı nədir? Adım Coşkundur, Nəturov Coşkun, Mirza Qula, Saatlığına da tükət kəndindən. Nə gözəl, işdirəm, ay Coşkun bə. Görmürəm həkim. Bu məndə, yəni sabah yola sizə, o canlı, görmürəm, məndə dəmro deyirlər, nəm dəmro deyirlər, o ilə əlaqədə sizə bir dəva dərman varmı həkim? Mən göstərdim onu, təqin siz sonra baxıbsınız, göstərdim ki, bizdə onun üçün məlhəm var, kəpəyi götürür, qaşınmanı aradan qaldırır. Yaranı sağaldır. Yəni, müraciət eləyə bilərsən, ay Coşkun bəy. Çox sağ ol, sualına görə minnətdaram. Və doğrudan da bu el adamlar olur ki, verilişin əvvəlindən baxmırlar. Ona görə də belə sual çıxır. Orada problem yoxdur. Cavab verəcəyik nə qədər sual versələr. Təbii ki, xeyli dərəcədə bu havanın dəyişməsindən əlaqədar olaraq insanlarımızda bronxial asmanın tutmaları kəskinləşib. Elə yeri gəlmişkən bizə baxır, Zəminə xanımı salamlayıram buradan, əslən Qusardandır. O gəlir, bizdə müalicə alır və min şükürlər olsun ki, rahatlanır. Çox gözəl bir ailədirlər. Və mənə də Qusara dəvət edirlər, çox təbii gedə bilmirəm, çünki həm soyuqdur, həm də vaxt çətinliyi var, Allah qismət eləsin. Ondan başqa təbii ki,
bu havanın dəyişməsinə əlaqədar olaraq soyuq hava ürəyin tac damarlarının keçiriciliyinə təsir edir. Damarlar sıxılır və görsən göynəmə mələ gəlirsinə də yeriyəndə göynəmə ağrı mələ gəlir, dayananda keçir. Mütləq onda kardiyologa müraciət etmək lazımdır. Ki orada yoxlanmalıdır ürəyin tac damarları, anjiyo eləmək lazımdır. Və orada da bizim çox gözəl köməyimiz dəyir. Çox gözəl köməyimiz dəyir. Cavabı alırıq, baxırıq. Və ürək müalicəsində də çox böyük uğurlarımız var. Və təbii ki, bundan başqa da bizim yazırlar ki, doktor, qoşula bilmirik. Bağışlayın, o texniki səbəblərə görə, mənlik deyil. Çalışırlar görə qaydaya sala biləcəklərimi. Texniki səbəblərə görə insanlar canlı efirə qoşula bilmir. Ona görə yazırlar ki, doktor, nə qədər ilir, düşə bilmirik. Eybi yoxdur. Allah kömək olsun. Baxarıq. İlham Əsgəroğlu yazır. Gözəl vokal ustamız, aşığımız, sənətkarımız Tovuzun Soflar kəndindəndir. Deyirəm, qoşula bilmirsə, narahat olma. Başa düşürəm, texniki səbəbdir, narahat olma. Ümumiyyətlə, yadda saxlamaq lazımdır ki, insanlar öz sağlamlığına qovuşmaq üçün müəyyən qədər əziyyət çəkməlidirlər. Əziyyətin də içərisində hər zaman deyirəm, yenə təkrar edirəm, səhv eləməyin. Çünki maşını düzəldən ustanın səhvini o bir usta düzəldir. Ancaq yaxud da ki, maliyarın işini o biri maliyar düzəldir. Nə isə saymaq olan, həkimin səhvi bəzən düzəlmir. Həkimin böyük səhvini heç kim qaytara bilmir. Ona görə siz sosial şəbəkələrdə kimi gəlir, doktor, mən filan, deyirəm, nə cür eləyirsən sən bunu? Nə bilim, sosial şəbəkədə baxdım, orada sodanı belə yandırdı, orada belə, deyirəm, həkim eləyir mi? Deyir, yox, həkim deyir, deyirəm, mən niyə eləyirsən? Evin kisin, sən bu Rusiyadan baxır bir şey ürəyənir, Türkiyədə baxır bir şey, dünyaya baxır, yarı-yarımçıq, yadında qalan da göstərir, nə isə düz demir. Onun sonunda bəlasa gəlir ki, o deyə bilmir ki, sənin mədəndə qastritin var, eruzyon var, yaran var və sənə onu haradan? Qoşa bildirsinsə qoşun, Mingət Çevirdən zəngimiz var eşidə, alo. Evet. Kim idi? Qorbaş doktora sualım var mənim. Buyurun. Eşidirəm. Vazifdir, məhərəm ol. Mingət Çevirdən sizin arayət edirik. Nə gözəl, eşidirəm, ay valifəm. Doktor, mənim bir tərəfimdə uyuşma var. Mənə əvaz əldi o. Uyuşma çox şeydən ola bilər. Beləndə protuziya ola bilər, sinir sıxılması, ya yırtıq ola bilər, ondan ola bilər. Və yaxud da ki, şəkər xəstəliyi olsa, şəkər xəstəliyindən görürsən, sinir keçiriciliyi pozulur. Şəkər xəstəliyim, o dərəcədə şəkərim yoxdur mənim. Yoxdur, daha yaxşıdır. Mən demirəm ki, ondandır, sayıram. Siz sual verirsiniz, mən də cavab verirəm. Çox sağ olun sualınıza görə, minnətdarım. Mən də sayıram ki, nədən-nədən, siz sual verdiyiniz üçün sayıram, nədən-nədən ola bilər. Ondan başqa, bəzən görürsən insanları insult keçirib, onun nəticəsində ola bilər. Yəni, o səbəblər o qədərdir ki, o nəyə nəticəsindədir, onu bir mənalı demək olmur. Bir dəqiqə mən bunu... Təbii üsullarla min dərdi, min bir dərmanı Doktor Seyfəddin klinikasındadır. Qurbağa ilə, arı ilə, zəli ilə, bitkilərlə, məcunlarla, zob, migren, sinir sistemi xəstəlikləri, ürək damar sistemi xəstəlikləri, oynaq xəstəlikləri, qurt xəstəlikləri və digər xəstələrin effektli şəkildə müalicəsini ala bilərsiniz, sağlamınıza qovuşa bilərsiniz. Ona görə də Doktor Seyfəddin klinikasına müraciət etməklə sağlamınızın qayğısına qalın. Sağlam olun, xoşbəxt yaşayın.
İllərlə Türkiyədə çalışmış və təhsil almış uzman cərrah, mama ginekoloq Aynürə Nəcəfəliyeva artıq Bakıda fəaliyyət göstərir. Hər evdən körpə səsi gəlsin deyərək, sonsuzluğun təkrarlanan inkişafdan qalmaları və müalicəsini aparır. Başqa ölkədə qazandığı təcrübəsi ilə ən çətin sayılan sonsuzluqları öz üzərinə götürərək, bir çox ailəyə sevinç gətirib. Aynürə xanım qiymət baxımından da sizləri düşünərək, dərman daxil 2800 manat endirim kampaniyası ilə davam etdirir. Ginekoloq eyni zamanda riskli hamiləliklərin təqibi, təbii doğuş, qeysəriyyə və bütün ginekoloji əməliyyatlar, sallanma və sidik qaçırma, vaginoplastika, mioma, polip, kista, polikstoz və başqa əməliyyatları da həyata keçirir. Aynürə xanımın peşəkarlıq fərqi əməliyyatları qapalı, vaginal, laparoskopik olaraq icra etməsidir. Ünvan: Bakı Ege Hospital. Əlaqə nömrəsi 050-970-97-49. Və yenə davam edirik. Yəni, bizim gördüyünüz kimi insanlarımızın xeyli hissəsi ayaqlarında dediyim kimi üyüşmələrdən, əllərində üyüşmələrdən və yaxud da ki, deyir, elə bil, ayağımda qarışqa gəzir, sızıltı olur, ayağımın altını hiss eləmirəm, doktor, elə biləm, xırın üstə qum gəzirəm, daşın üstə gəzirəm, keyd ayağımın altı, hissiyyat yoxdur. Və yaxud da ki, ayağımda mazol var, ayağımda o ağırdan ayaqqabı geyinəmirəm. Və ən çox ayaqqabını geyinə bilməyən adamlar, podaqrası olan adamlardır. Baş barmağın ətrafında görürsən ki, sidi turşu duzu yığılır, o da çox ağırlı olur, çox böyüyür və ayaqqabı... Eşidək. Alo. Bəli, salam əleyküm. Əleyküm əsəlam. Doktor, axşamınız xeyir olsun. Axşamınız xeyir olsun, müəllim. Doktor, mən reumatizmadan yaman əziyyət çəkirəm, doktor. Bəli. Yaman əziyyət çəkirəm reumatizmadan. Onu müalicə eləmək mümkündür mü? Onu görək sonra nə narahat edir, müəllim? Necə? Nə narahat edir şikayəti, nə? Yo, ümumiyyətcə reumatizmadan əziyyət çəkirəm. Bir də görürsən, bu oynaqlarımda belə tərpədə bilmirəm. Müalicə elətdirirəm, sakitləşir. Amma bir balaca söyüq olan kimi yenə başlayır ağrıtmağa. Bəlmə, o müayinələrinizin cavabını da götürün, müalicənizi, müayinənizi. Planlaşdırın, mənim nömrələrimi görürsünüz, 055-250-1080. Yə onu, bu gördüyünüz nömrələr mənim nömrələrim, telefon nömrələrimdir. Zəng eləyin. Zəng eləyin, əlaqə saxlayıb, vaxtı deyim, mən sizə saat deyəcəm, görüşək. Allahın köməyinlə, nə imkanım var, kömək eləyəcəm. Çox sağ olun, sualınıza görə minnətdaram. Reumatizm xəstələri, baxın, dediyim kimi, havanın bu kəsişməsi xeyli təsir edir. Yəni, hava... Reumatik xəstələrə havanın barometri deyirlər. Bir gün qabaq ola bilirlər ki, yağış yağacaq, bir gün qabaq bilirlər ki, külək olacaq, kəskin hava dəyişəcək, onları duyurlar və son nəticədə də nə olur? Son nəticədə də sızıltılar artır oynaqlarda. Başqa vaxt, məsələn, yayda çox yaxşı olurlar. Hava nəm olan kimi, dəyişən kimi bunlar oyna ağrıları başlayırlar. Orada da dediyim kimi Doktor Seyfəddin klinikasında çox gözəllər. Mən özüm nəticələrimiz var, çünki mən özüm reumatizmə görə bu sahəyə gəlmişim. Yəni, mənim tanıyan adamlar, insanlar bilir, xəstələrimiz bilir. Bu baxımdan da insanların xeyli dərəcədə havanın dəyişməsinə əlaqədar müəyyən xəstə, xüsusilə də allergik xəstəliklərdə. Hava tozlu olur deyin, görürsün, onlarda boğulma, xışıltı, əmələ gəlir, yaxud da səpçilər əmələ gəlir dərdə. Yəni, hər müxtəlif dövrlərdə hər xəstəliyin özünün kəsinləşmə dövrü var. İndi bizim bir şans yaranacaq yenidə qarşıda, insanların vaxtı olacaq. O vaxt olanda məsləhət görürəm ki, gətirin uşaqları qurd xəstəliklərindən azad eləyik. Cəmi 3-4 günə. Azad eləyək və çünki
Ne güzel. Şekilde olan zengi dayandırma olar mı? Gözelim şekil. Alo. Bəli. Akşamın xeyir. Doktor, salam. Salam. Akşamın xeyir. Eşidirəm. Kim idi? Eşidirəm. Ay doktor. Aslan bəy, eşidirəm. Ay doktor. Ben reumatizmle alakalı eziyet çekiyorum. Onu ağrı. Ağrı diyor dostu. Zehir onlardan eldilemeye var. Bu ağrı zehir bizde olur da. Ben ağrıdan bak elde edeyim. Nice elde edeyim. Bəli. Ben hala geldim. Ağrıdan tatlı olur. Onu geleceksen doktor Seyfəddin klinikasına. Həzəslanı metrosunun düz çıkacağındadır. Xətai rayonunda, Əhmədlidə. Axırıncı metro Həz Aslanovdur. Elə çıxacaqda görəcəksiniz ki, Doktor Seyfəddin klinikası. Mənim də telefonlarımı görürsünüz. Əlaqə saxlayacaqsınız bir gün qabaq. Doktor, sabah gəlirəm, neçədə gəlin, mən də sizə çox asanlıqla ünvanı və saatı deyəcəm, heç problem olmayacaq. Çox sağ olun, sualınıza görə. Gələndə sənədlərinizdə müayinə, nəyiniz varsa, onları da gətirəsiniz, görün, baxın. Təzədir, köhnədir, nə dəyişiklik var, reumatizmin gedişi necədir. İnşallah Allahın köməklə kömək edəcək təbii ki. Ümumiyyətlə, yadda saxlamaq lazımdır ki, bütün hallarda, bütün vəziyyətlərdə ilkin şəyətin başlayanda həkimə müraciət eləməlisin. Çünki bəzən vaxtında, hətta xərçəng xəstəliyində vaxtında müraciət eləndə bir mənalı şəkildə xatasız müalicəsi var. Yox, gecikdirəndə gəldi, metastaz verdi, kim nə deyirsə, yalan deyir. Yəni, yalan deyir və alınmayacaq. İndi tam təsadüfən, görürsən olur, insanlar var ki, yuxu görürlər, Allah elə bil ona bir işıq salır ki, hiss edir ki, nəsə məndə var, yuxuda mı görür, gedir, yuxuladır, görür ki, danış dövürdür, sağalır, müalicə olur. Alo, gözəlim Bakıdan zəngimiz var. Alo. Alo. Bəli. Salam əli. Salam əzizim. Alo, mən oğlum uşağıma görə zəng elədim. Nəyə görə? Alo. Salam mən. Bax, deyir, sizin narahat etdiyimə görə. Mən böyük uşağıma görə elədim. Mən də uşağımda, bu başında deyirlər, o bir reumatizm ancaq onlandı. Uşağın gəh qolu ağrıyır həkim, gəh bütü, gəh baş ağrıyır. Axşam 11-12 olan kimi, Allah'ın da olsun, başı ağrıyır, deyana bilmirsən. Neçə yaşı var? 10 yaşı var. 5-də oxuyur. 5-də sinifçan. 5-də sinifçan oxuyur, 5-də oxuyur, 10 yaşı var. Eşitdim, çox sağ ol. Başı ağrıyanda səhərə qədər gedir, bəzən 1 saat çəkir, bəzən yarım saat çəkir, də gücdə olur da baş ağrısı. Ürək bulanması olur mu? Hə, çox sağ ol sualınıza görə də sən ayrıldı. Məlim, elə migren odur da, haqqında danışdığımız migren odur. Migren odur, hava belə soyuyanda daha da dediyi artır. Şəhətlər artır. Ona görə də, yəni o yaşda, o dövrdə o şikayətlər migren ağrılardır. Qolunda olan ağrı dedim, axı bir tərəfdə də ağrı olur, bəzən stəkanı tuta bilmir bir an, müəyyən dövür, sonra keçir. Ona görə də siz mənim əlaqə saxlayın məndən. Görüşər, gətirərsiniz baxaram, təbii ki, baxanda daha dəqiq deyəcəm diagnozunu və kömək eləyəcəm Allahın köməyindən. 055-250-1080-ə zəng edərsiniz. Ondan başqa da yadda saxlamaq lazımdır ki, bu adamlarda, bak bu dedim bəyə, atipik formada göstərən, özünü göstərən migren xəstələr də var. Olan, hansı nə olur olsun təqribən çox qısa müddətdə. Nə MRT-siz, KT-siz, nə ensefaloqrammasız, diagnozu çox sadə üsulla qoyulur. Şübhələnəndə nəyəsə, onda deri mütləq gedib MRT-dən mi, KT-dən mi, ensefaloqrammadan mı, keçməlisən. Ancaq normalda 90 neçə faiz çox qısa müddətdə analizini baxmaqla yox. Çünki indi bir birə yazıb, atıb mənim üçün doktor, mənim analizim, mən baş görür, məndə migren varmı? Ya? Analiz deyirəm, migren göstərmir, aparat göstərmir. Zəngimiz var eşidə, alo.
Alo. Bəli. Doktordu. Bəli, doktordu. Alo. Eşidirəm mən sizi. Doktor, bir masalın sizinle gelirim. Akşamınız xeyir olsun. Akşamınız xeyir olsun. Haradan? Masalıdan. Hə, eşidirəm. Gözəl masallarımıza eşq olsun. Hə, doktor, mənim 64 yaşım var. Aha. Alo. O televizorun səsini ala bilərsən? 64 yaşım var mənim. Televizorun səsini ala bilərsən, ay əzim. Dayan, bir dəqiqə dayan, bir dəqiqə. Televizorun səsini ala bilərsən? Eşidəmirəm, bax, o eho verir. Hə, deməli başımda... De. Hə, almışam, bal almışam. Doktor, deməli mənim başımda sıltı var. Elə bir çinləsə sıldıyır. Qulağımdır, bilmirəm, beynimdir. Ya ola bilsin ki, aşağı orqanlardır. Bir-iki dəfə mən nefropatoloqa müraciət eləmişəm. Bəli. O da deyirsə, onun müalicəsi yoxdur, nə bilim, belədir filandır. İndi mən sizə müraciət eləyirəm ki, o aşağı orqanlarda, elə bir səhətimdə elə güclü problem aşağı, yoxdur. Aşağı orqan sözünü deməş. Aşağı... Mən həkimə müraciət eləmişəm, dərmanlar yazın mənə, mən onları qəbul edirəm. Yox, başındakı o səsi... Aşağı orqana dəxli yoxdur. Aşağı orqan sözünü işlətmə, başa aid olan şeydir. Orada aydınlaşdırmaq lazımdır ki, bu qulağa aiddir mi? Yoxsa beyin damarlarını qidalandıran damara aiddir mi? Yoxsa sinirə aiddir mi? Onun səbəbini tapandan sonra inşallah siz planlaşdırarsınız, mənlə dediyim kimi əlaqə saxlayarsınız bir gün qabaq. Mən sizə ünvanı deyərəm, saat deyərəm, görüşərik, müayənələrinizi də gətirərsiniz. Allahın köməklə kömək eləyərik sizə. Çox sağ olun sualınıza görə. Bilirsiniz, bəzən görürsən ki, çox yerinə düşür, çox uyğun gəlir. Xəstə o qədər dəqiq izah eləyir ki, xəstəliyini. Həkim o anamnezi toplayanda, yəni xəstənin şikayətlərini asanlıqla diaqnoz qoyur. Mənə çox vaxtı İraq tuturlar, doktor, sən xəstə ilə çox danışırsan. Vaxtın gedir, deyirəm, mən xəstə ilə danışmasam, onun diagnozunu dəqiq qoya bilmərəm. Söhbətin əsasında xəstə fikrində tutur ki, mən mədəmlə müalicə olmağa getmişəm. Yiyəndə məndə ağrı mənə gəlir. Bir, elə bil ki, orada klapan açıqdır. Orada nə bilim, göynəm olur, nə olur. Bunu yadında saxlayır, başqa xəstəliklərini demir ki, mənim zobum var, migrenim var, reumatizm var, oynaq xəstəliklərim var, babasilim var, varikoz damar genişləməm var və yaxud da ki, yuxum pozulub və yaxud da ki, qan təzqim var, ürəkdə aritmiya var, ürəyin işemi xəstəliyi var, ya panik atakı, onlar hamısı yaddan çıxır. Bu gəlib həkimə bir dənə şikayətini deyir. Dediyim ki, mədəndə filan şey var. Anamnez toplanda görürsən ki, qardaş, bunda çoxlu problemlər var. Çox problemləri var və ondan sonra, çünki sən birini müalicə eləsə, səndən narazı gedəcək. Yəni, sən bir bunların hamısını kompleks şəkildə müalicə eləsək. Alo, gözəlim Qazaxdan zəngimiz var. Alo. Bəli, bəli. Kim idi? Yusif Qazaxdan. Çox gözəl, ay Yusif bəy. Qazağın harasından zəng eləyibsən? İndi əsrlən, qaymaqlı da. Nə gözəl, nə gözəl. Mənim babam o vaxtı qaymaqlığa ay üsməlim. Bir camış alırmış oradan. O vaxt babama deyir ki, yaxşı qaymaq olur, bu qaymaqlıq camışıdır filan. Babam deyir ki, baha satmaq istəyir. Babam da biraz hazırca o deyir, mən yemirəm. O qaymağı çətindir, oho deyib qaytarmağı çətindir. İndi de gözəl Yusuf müəllim, de şeyin, sualını ver. Eşidirəm. Həkim, mən MRT-ni keçmişəm. Bəli. Belimdə vertebral kanalın stenozunu göstərib, bir də 3-4 dənə fəqərənin protuziyası, dural kisələr də kompres olub. Aha. İndi bu tibbi bərpa institutuna getmişdim Bakıda. Aha. Nədir, əvvəllər Kirov istatlanırdı. Hə. Orada
dediler ki bunun heç bir çaresi yoktu. Benim 75 yaşımda. Dediler ki sana ne deyler nedir fizyoterapiya olmaz, ne hiçbir nedir tokla amel prosedür olmaz, ne de masaj olmaz. Çünkü bende nedir prostat narahattı. Şimdi ona göre derim yani onların dediği ne kadar haklıdır. Yani onlar dedi ki hiçbir alac yoktu. Ne bele, ne dizde, dizde de mende osteoartrozdur. Heç bir ne orada nedir, derler ki nedir, yaşla bağlı heç bir şey kapıçın hastalıklara göre heç nedeme. Şimdi sizde buna bir çare olabilir mi? Bak bu vertebral kanalı din oldu. Ondan sonra dizde şimdi falan oldu. Yusuf Məllim çok sağ olun sualınıza göre. Siz oradan diyanozu demekle mən burada onu tam anlaya bilmərəm. Çünki niyə anlaya bilmərəm? Ola bilər ki, yanaşı saydığım prostat bəzinə çox asanlıqla kömək edeyim. Və yaxud bu dediyiniz o daralmaya bilmirəm. Bəzən müayinə eləyirəm, müayinələndə Yusuf müəllim. Baxıram ki, tamam başqa bir şeydir. Mən buna şübhə eləmirəm. Ha, mən görməmişəm sizin müayinənizi. Özünüzü ki, mən nəsə deyəm, səhv eləm, düz eləm. Yoxləndə görürəm, xəstə gəlib ki, məndə qaymorit var, frontit var, burnum təmiz şirtdi, ağır öldürür məni. Müayinə eləyirəm, görürəm ki, yox, qətiyyən, tamam, başqa bir diagnozdur. Ona görə bu adam neçə illərdir, bu ağırdan müalicə olunur, effekt ala bilmir ki, ay, burnumdan çirt gəldi, ay, ağır öldürdü məni. Həm də orada göbələk var və çirt gəlir. Yanaşı olaraq da bunda, yanaşı olaraq da tamam, başqa bir diagnozdur. Tamam, başka bir diagnozdur. Ona görə də orada o səhvi eləyə bilir. Mən də baxanda bir təcrübəli həkim kimi bir, mən diagnozu qoyuram. Deyirəm, bu budur, bu düzdür. Ya bu səhvdir, ya deyirəm, ikisi də səhvdir. Deyirəm, ikisi də düzdür. Müayinədən sonra deyə bilirəm. Mən buradan sizə desəm ki, gəlin, mən sizi sağaldacaq, mən yalan danışıram. Çünki mən sizin dərdinizi bilmirəm. Sizin dediyinizi eşitdim, mən də eşitdim, izləyicilərimiz də eşitdi. Müayinədən sonra, müayinələrinizi görəndən sonra mənim üçün anlayış olacaq ki, nəyə kömək eləyə bilərəm? Ay, Hüsnü müəllim. Çox sağ olun sualınıza görə. İnşallah görüşərik. Yəqin ki, nədəsə xeyli köməyimiz dəyəcək. Çox sağ olun. Və təbii ki, mən yenə də istəyirəm ki, bizim insanlarımıza məlumat verin məlhəmlərimiz haqqında. Bizim bu gördüğünüz məlhəm, dediğim kimi, bu sədəf xəstəliyi üçündür. Pullu Dəmirov və ya Psariyaz da deyirlər. Kəpəyi götürür, qaşınmanı götürür, yaranı sağaldır. Başqa bir məlhəmimiz də o migren ağrılar üçündür. Ağrı tutanda sidirsən, çəkirsən alnına, boynuna ağrını götürür və ya digər yerlərdə olan ağrıları götürür. Başqa bir məlhəmimiz də məcundur, o da qaraciyər təmizdir, öd qovucu təsiri var, prostat vəzinin fəaliyyətini yaxşılaşdırır, cinsi gücü artırır, immuniteti qaldırır, qanın faizini artırır. Başqa bir məlhəmimiz də burada dediyimiz kimi, bu kolloiddir, kollagendir, bu da oynaq ağrılarında, xüsusilə də qığırdaqları yeyilməsində çox gözəl effekt verir, yerişi bərpa eləyir, balıq məhsullarından hazırlamışdır. Başqa bir məlhəmimiz də probiotikdir, bu qəbzliyi götürür, köpü götürür, sonra həzmi yaxşılaşdırır, orqanizmdə olan toksinləri təmizləyir. Başqa bir məlhəmimiz də burada bizim üzdə olan səpkiləri götürür, üz dərisini möhkəmləndirir, üzün dərisini möhkəmləndirir, ləkələri götürür, gənəni məhv eləyir. Yəni bizim məlhəmlərimiz heç biri bunların dərman vasitəsi deyil, hamısı qida əlavələrdir, yəni təbii vasitələrdən hazırlanmış vasitələrdir. Ona görə də bu vasitələrdən istifadə etməklə də xeyli dərəcədə həmi sağlamlığınıza qovuşa bilirsiniz, həmi də öz gözəlliyinizi bərpa edə bilirsiniz. Xüsusilə də bax, indi
bir təzə aparat gətirmişik, yəni bu kariya aparatıdır. Ayaq altında olan keyliyi götürür. Ayaq altında olan o derə yeriyirəm, elə bir daşmış ziyatım yoxdur, onu bərpa eləyir. Və möhtəşəm şəkildə yerişi bərpa eləyir. Ondan başqa da təbii ki, bayaq saydım, Doktor Seyfəddin klinikasında mükəmməl şəkildə siz həmin baş ağrısından azad ola bilərsiniz, zob xəstəklərinə müalicə ola bilərsiniz, oynaq xəstəklərinə müalicə ola bilərsiniz, babasil, varikoz damar xəstəliyinə müalicə oluna bilərsiniz, qan təzyiqi təhlükəsiz hala gələr, xüsusilə də əməliyyat keçirmiş adam, stent qoydurmuş adam və ya stenokardiyası olan adamlar, infarktdan sonraki vəziyyətdə çox gözəl nəticələrimiz var. Yuxusuzluqda, panik atakda, əsəb xəstəliklərində də çox gözəl nəticələrimiz var. Yəni, əsas müalicəmiz təbii ki, təbii üsullarla gedir, ancaq ehtiyac olanda müasir tibdən də geniş şəkildə istifadə edirik. Bütün bunlara görə siz müraciət eləsəniz, bizə telefon nömrələrimizi yazdınız, gördünüz. Bir nömrəni daxil özüm deyirəm, 055-250-1080. 055-250-1080. Əlaqə saxlayın, mən də Bakıya gedinə qədər də sizin telefonlarınıza cavab verəcəm bir saat. Bir 10 dəqiqə açar, yəqin burdan çıxana sonra açacağım. Doktor Seyfəddin klinikası Həzəsvanın metrosunun çıxacağında yerləşir. Xətai rayonunda, Əhmətlidə, Axıncı metronun çıxacağında yerləşir. Hər gün saat 9-dan klinikası 6-ya kimi, mən saat 11-dən 6-ya kimi işdə olurum. Bir də yalnız ikinci günlər 3-dən 6-ya kimi işdə olurum. Sonda isə sizin hər birinizə təşəkkür edirəm, var olun deyirəm. Allahın verdiyi ömrünüz sağlam, mənalı və xoşbəxt yaşayın. Gecəniz xeyrə qalsın, yuxunuz şirin olsun. 12-dən tez yatın. Medikeya Hospital 2017-ci ildən xalqımızın sağlamlığının keşiyində durur. Hospitalımızda terapiya, diatoloji, kardiologiya, endokrinologiya, nevropatologiya, dermatologiya, kosmetologiya, ümumi cərrahiya, plastik cərrahiya, urologiya, təcili tipi yardım, ambulans, travmatologiya, ortopediya, reanimasiya, ginekologiya, stomatologiya, pediatriya, diagnostika, ultrasəs müayinəsi, qulaq, burun, boğaz və laboratoriya şöbələri fəaliyyət göstərir. Medikeya Hospital Bakı şəhəri Sabunçu qəsəbəsi Əsildar Məmmədəliyev 5 ünvanında 12-ci polis şöbəsi ilə üzbəüz yerləşir. Əlaqə nömrələri 012-450-5358, 055-215-9744.